Bu gün sizə möhtəşəm mənzərəli bir villa təqdim eləyirəm. Dəyərli izləyicilər, baxın. Çox gözəl mənzərəsi var. Qabağı tamamilə açıqlıq. Ümumi villamız 8 sotun üzərində tikilib, 4 mərtəbəlidir. Özünün lifti də var. Tam təmirli, əşyalı satılır. Bura gördüyünüz kimi hovuz hissəsidir. Hovuz isti hovuzdur. Yəni qışda da, yayda da belə gözəl mənzərə ilə istifadə etmək olar. Özünün gördüyünüz kimi saunası, parnoyu, türk hamamı. Çox keyfiyyətli, çox gözəl təmirli bir villadır. Bura giriş dəhliz hissəsidir. Bütün mərmər istipolla təchiz olunub. Bura mətbəx hissəsidir. Tam video paylaşmıram yormamaq üçün. 10 otaqlı bir villadır, 4 mərtəbə. Bura qonaq otağıdır. Yataq otaqlarını paylaşmıram. Kimə maraqlıdırsa ya zəng etsin, şərh bölməlinə yazsın və yaxud da ki Telegram kanalımıza keçid eləsin. Orada tam ətraflı məlumat paylaşılır, verilir. Bəyənib paylaşmağı unutmuruq. Təşəkkür eləyirəm. Bəyənin ki, daha gözəl, fərqli evlərlə məlumatınız olsun. Təşəkkürlər.